Salam, mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz yarpağın xarici quruluşu. Yarpaq saflaqdan və yarpaq ayasından ibarətdir. Yarpaq bitkinin əsas vegetativ orqanlarından biridir. Çünki yaşıl yarpaqlarda bitkinin həyatı üçün əhəmiyyətli olan üzvi maddələr sintez olunur, tənəffüs prosesi baş verir, suyun artıq hissəsi buxarlandırılır. Yarpağın quruluşuna görə yarpaqların qrupları. Ayalarının formasına görə iynə şəkilli, ürək şəkilli, böyrək şəkilli, ox şəkilli, nizə şəkilli və s. yarpaqlar olur. Saplağının olub-olmamasına görə oturaq və saplaqlı yarpaqlar olur. Ayalarının sayına görə sadə və mürəkkəb yarpaqlar olur. Damarlanma tiplərinə görə paralel damarlanan, qövsvari damarlanan və torvari damarlanan yarpaqlar olur. Gövdə üzərində düzülüşünə görə növbəli düzülən, qarşı-qarşıya düzülən və topalı düzülən yarpaqlar olur. Yarpaqların bayaq sadaladığımız quruluş, iynə şəkilli, yarpaq ayaları geniş olan, mürəkkəb yarpaqlar və s. yarpaq növlərinə rast gəlinir. Yarpaqlar, mürəkkəb yarpaqlar özləri üç cür olur. Lələkvari, üçər və barmaqvari. Birinci yarpaq iynə şəkilli, ikinci xətvari, üçüncü yumurtavari, dördüncü ürək şəkilli, beşinci tərs yumurtavari, altıncı böyrək şəkilli, yedinci kürək şəkilli, səkizinci neştər şəkilli, doqquzuncu ox şəkilli, onuncu nizə şəkilli, onbirinci dairəvi, 12 oval, 13 uzun sov, 14 isə romb şəkilli yarpaq. Bunlar hamısı sadə saplaqlı yarpaqlardır. Yarpaqlar gövdə üzərində, gövdəyə birləşməsinə görə saplaqsız və saplaqlı qın şəkilli və oturaq yarpaqlara bölünür. Oturaq yarpaqlarda yarpaq bir ayası birbaşa gövdə üzərinə oturur. Qın şəkillidə isə yarpaqlar gövdə yarpağın aşağı hissəsi qın kimi gövdəni qucaqlayır. Saplaqlı yarpaqları olan bitkilərə alma, armud, heyva və s. oturaq yarpaqlara kətan, qərənfil, aloya və s. misal göstərə bilərik. Sadə yarpaqlar saplaq üzərində bir yarpaq ayası olan yarpaqlara sadə yarpaqlar deyilir. Mürəkkəb yarpaqlar saplaq üzərində bir neçə yarpaq ayası olarsa, belə yarpaqlara mürəkkəb yarpaqlar deyilir. Sadə yarpaqlar kənarlarının kəsilmə dərinliyinə görə bir-birindən fərqlənir. Bölümlü, dilimli və yarılmış. Bölümlü, əgər yarpağın kənarındakı girintili, çıxıntılı hissə yarpağın ayasının dörddə birindən azdırsa, buna bölümlü. İkidə biri qədərdirsə, dilimli, yarpaq ayasına yaxınlaşırsa, buna yarılmış sadə yarpaqlar deyilir. Mürəkkəb yarpaqlar, bayaq qeyd elədik ki, üç cür olur. Lələkvari, üçər və barmaqvari. Lələkvari yarpaqlar sonluqlarına görə iki cür olur. Tək lələkvari və cüt lələkvari. Yarpaqlarda damarlanmalarına görə də bayaq qeyd elədik, bir-birindən fərqlənir. Bir ana damardan yanlara doğru yan damarlar çıxaraq çaxələnirsə, belə damarlanmaya torvari damarlanma deyilir. Damarların hamısı eyni qalınlıqda olan damarlanmaya paralel və ya qövsvari damarlanma deyilir. Torvari damarlanma iki ləpəllərdə, paralel və ya qövsvari damarlanma isə bir ləpəllərdə rast gəlinir. Yarpaq boyunca damarların keçməsinə yarpaq damarlanması deyilir. Bir neçə damarlanma tipi vardır. Bayaq da qeyd etdiyi paralel damarlanma. İri damarlar yarpaq ayasında bir-birinə paralel yerləşir, məsələn, taxıl bitkiləri. Qövsvari damarlanma.
qövsvari damarlanma mərkəzdəkindən başqa ayağının hər damarı qövs şəklində əyilir. Buna misal olaraq inci çiçəyi və bağ yarpağını göstərə bilərik. Torvari damarlanmada yarpaq ayasını tor şəklində əhatə edir. Məsələn, çinar, üzüm, palıd və bütün ikiləpəli bitkilər. Yarpağın gövdə üzərində düzülüşü 3 cür olur. Növbəli, qarşı-qarşıya və topalı. Əgər yarpağın gövdəsi üzərində bir buğumdan bir yarpaq çıxırsa, buna növbəli düzülüş deyilir. Bir buğumdan iki yarpaq çıxırsa, buna qarşı-qarşıya düzülüş deyilir. Bir buğumdan üçdən çox yarpaq çıxırsa, buna topalı düzülüş deyilir. Yəni, növbəli düzülüşü cökə, alma, toz ağacını və s. göstərə bilərik. Qarşı-qarşıya yasəmən, gicitkən, reyhan, nanə və s. göstərə bilərik. Topalı düzülüşə qarğa gözə, oleandr və elodeya qatır quyruğunu misal göstərə bilərik. Yarpaqlar gövdə üzərində elə düzülür ki, günəş şüası hamısına düşə bilsin. Buna yarpaq mozaikası deyilir. Yarpaq düzülüşü işıqlanma şəraitindən və gövdənin qeyri-bərabər inkişafı nəticəsində dəyişə bilər. Dağılmış günəş işığından maksimum istifadə məqsədi ilə yarpaqların düzülüşü yarpaq mozaikası əmələ gətirir. Bu zaman yarpaq ayasının forması dəyişilmir. Məsələn, qarağac bitkisində olduğu kimi. Bundan başqa, bitkilərdə müxtəlif quruluşlu ayaları olan yarpaqlar da olur. Məsələn, əncirdə, tutda, qovaqda və s. Əncir bitkisinin orta hissəsindəki yarpaqlar iri dilimli, aşağıda olan yarpaqların ayaları dilimsiz, bütöv, nisbətən kiçik olur. Yarpaqlar ölçülərinə görə bir-birindən fərqlənirlər. Su bitkisi olan Viktoriyanın yarpağının diametri 3 metrə bərabərdir. Bu bitki hətta 3 yaşına qədər körpə uşaqları öz üzərində suyun üstündə saxlaya bilir. Diqqətinizə görə minnətdarıq.